Bizde tank. Başıma o kadar vurublar ki, başımı da itmişim. Gelirim indi uşaqlarla başımı axtaram, görüm hardan tapıram. Çox dövləri başıma. Paşinyan, deyirlər siz Ümumdünya Səhiyyə Təşkilatının peyvəndlənmə işində iştirak etməyəcəksiniz. Deyirsiniz bizə ehtiyac yoxdur Ermənistana. Bu düzdürmü? Bəli, mən öz çıxışımda həminki iclasda dedim ki, bizdə artıq virus azalıb. Onların nəzərinə çatdırdım ki, bizdə peyvəndləşmə işi 2020-ci ilin sentyabrın 27-sindən başladı. Özdə Qarabağdan başladı. Hətta bildirdim ki, orada, yəni Qarabağda bizi 44 gün ərzində 44 gün ərzində bizi peyvənd elədilər. Hətta orada nəinki virusda azalma, hətta ordumuzda da azalma oldu.